Suya qərq olana son nəfəslərinə qədər ailələri, yaxınları ilə telefonla əlaqə saxlayıblar. Halallıq alıblar. Vəsiyyətlərini ediblər. Məsələn, bu şəkildə Neftçim İmanın son sözlərini oxuya bilərsiniz. Telefonla ailəsi ilə danışır. Salamat qal, mən getdim. Uşaqlara böyüklük elə. Sonra isə ondan xəbər çıxmır. Allah rəhmət eləsin. Günəşli yatağında qəzada həlak olanların xatirəsi. Üzr istəyirəm. Milli parkda Xəzər sahilində anılıb.